Salam hər vaxtınız xeyir sevimli izləyicilər. Olduğu kimi proqramının daha bir buraxılışını izləyirsiniz. Qonağımız isə Vətəndaş və İnkişaf Partiyasının sədri müavini Ramil Hüseynovdur. Ramil, xoş gəlmişsiniz. Necəsiniz? Ramil, başlayaq biz Fransada keçirilən prezident seçkilərindən. Birinci tur artıq arxada qaldı və may ayının 7-sində ikinci turu hazırlıq gedir. Bu barədə sizin fikirlərinizi ilk öncə alaq. Ümumiyyətlə, mən hesab edirəm ki, Fransa tipli ölkələrdə qanunlar ölkəni idarə etdiyi üçün, yəni ki, orada şəxsləri ölkəni idarə etmirlər. Özü Fransa Avropa İttifaqının quruculandan biridir. Ona görə də orada şəxslər daha çox önəm yaratmır insanlar üçün. Sadəcə orada güman edirəm ki, Fransa cəmiyyəti Avropa İttifaqına səs verəcəklər bu namizədlərin seçimində. Burada Macron namizəd olaraq Avropa İttifaqında qalmağı insanlara vəd edib, amma digər namizəd isə ifratçı, sağçı Marin isə biraz qlobalaşmadan kənar çıxmaq istəyir. O baxımdan hesab edirəm ki, və o cümlədən Avropa İttifaqına daxil olan ölkələrdən Angela Merkel, Avropa Komissiyasının sədri Macron dəstəkləyibdir. Hesab edirəm ki, orada Macron daha çox şanslı namizəddir və mayın 7-sində çox güman ki, Macron seçkilərdə qalib gələcək. Məncə Fransa başqa ölkələrdən fərqli olaraq həm də Azərbaycan üçün əhəmiyyətlidir. O baxımdan KTT Minsk qrupunun həmsədr ölkələrindən biridir və birbaşa Dağlıq Qarabağ probleminin həll istiqamətində vasitəsi missiyasında çıxış edir. Bax, bu istiqamətdə, bu baxımdan Dağlıq Qarabağ məsələsində nə kimi dəyişiklik ola bilər yeni seçiləcək prezidentlərin? Mən orada dəyişiklik görmürəm, çünki ümumiyyətlə, əvvəldə dediyim kimi, o cür ölkələrdə qanunlar idarə edir ölkəni. Trump Amerika prezidenti seçilməmişdən qabaq müəyyən vəddlər verdi, siyasətin dəyişəcəyi ilə bağlı müəyyən vəddlər oldu və hamı gözləyirdi ki, qısa zaman müddətində Trump hakimiyyətə gəlindən sonra həmən dəyişiklik baş verəcək, amma gördüyünüz kimi elə bir ciddi dəyişiklik baş verilmədi. O baxımdan hesab edirəm ki, Fransada da Dağlıq Qarabağ münasibətdə elə bir ciddi dönüş yaranmayacaq. Təşəkkür edirək. Amma dünənlərdə Türkiyənin prezidenti Erdoğan çox maraqlı bir açıqlama ilə gündəmə gəldi və 24 aprel münasibəti ilə başsağlığı ünvanladı Erməni xalqına. Bax, bu barədə siz nə düşünürsünüz? Erdoğanın bu başsağlığı nəyə hesablanıb və ümumiyyətlə lazım idi ki, belə bir vəziyyətdə Azərbaycanla münasibətlər məsələsində və Türkiyə liderli iddiası olan bir dövrdə Erdoğandan belə bir açıqlama sizcə nə qədər yəni, düzgündür? Bu məsələ iki tərəfdən yanaşmaq lazımdır. Birinci tərəfdə, əgər öz ölkəmiz maraqlarımızdan baxsaq, yanaşa təbii ki, bu bizim biz bunu etiraz eləməliyik. Erdoğanın bu cür addımını təbii ki, qınamalıyıq, tənqid etməliyik. Amma digər tərəf isə Erdoğanın öz ölkəsinin maraqlarıdır. Mən burada daha çox qlobal bir bölgə miqyaslı bir siyasət görürəm. O cür yanaşanda ola bilər ki, Erdoğan haradasa qısa müddətdə bunu təqdir etmək olar. Amma istənilən halda bizim ölkəmiz maraqları baxımından biz bunu düzgün siyasət saymırıq. Özümüzə qarşı qardaş hesab etdiyimiz bir ölkədən bu cür addım atılması təbii ki, bizim maraqlarımıza uyğun deyil. Və biz nəzərə alsaq ki, ermənilərlə biz düşmən mövqədəyik. Erməniləri heç vaxt bağışlanılmasını yəqin ki, bu bağışlanmaq olmayacaq ermənilərdə. Ümumiyyətlə, ermənilər bağışlansa belə bir müddətdən sonra təkrar bu hadisələr ermənilər tərəfindən törənəcək. Ona o baxımda deyirəm ki, bunları bağışlamaq da mümkündür. Və bizim dövlətimizin, ölkəmizin maraqları baxımından, müstəqilliyimizin baxımından, suverenimiz baxımından hesab edirəm ki, bu təqdir olunması bir hadisə deyil. Amma bunu qısa müddətdə bir neçə addımın erməni tərəfə atılması Erdoğan tərəfindən və dərhal prezident seçiləndən sonra bu addımların atılması yəqin ki, bunun arxasında müəyyən siyasət durur, görünməyən tərəflərə təbii ki, durur. Amma indidən bunu analiz eləmək düşünürəm ki, tezdir. Yəqin müəyyən vaxt keçəndən sonra bu məsələlərə daha dəqiq qiymət vermək olar. Burada Azərbaycan, Ermənistan, Türkiyə müstəvisində yox, həm də ki, Ermənistan-Türkiyə arasında olan o soyqırım məsələsi və Ermənistan bir gün iddia edir ki, türklər onlara qarşı soyqırım həyata keçirdi. Bax, bu müstəvidə də yanaşanda necə olur? Əslində qalanda bu müstəvidə yanaşanda bu Türkiyə... Yəni, təkcə özür istəyirəm, Türkiyə Azərbaycana minnət
qoymaq kimi ki, mən sənə görə Ermənistanla sərhədləri bağlamışam, sənə görə bu təzyiqləri eləyirəm, amma axı Türkiyə-Ermənistan arasında da soyqırım problemi var. Yəni bu vaxta qədər Türkiyə Azərbaycanın minnət qoyaraq ki, mən Ermənistanla sənə görə Qarabağ məsələsinə görə əlaqələrimi kəsmişəm, amma eyni zamanda soyqırım iddiası da var idi ortada. Yəni ki, o 1915-ci il 24 aprel soyqırımı əstəqanca türklərə Yəni, türklər tərəfindən qondarma soyqırımı türklər tərəfindən törədilməyi Ermənistan iddia edir. Əgər o baxımdan siz deyən kimi yanaşsaq, bu Türkiyə dövlətinin özünün ziyanlıdır bu cür hadisələr, bu tip siyasət. Amma yenə deyirəm, bunun arxasında hansısa bir yəqin ki, məsələlər böyük miqyasda, bölgə miqyasda, böyük miqyasda, qlobal bir məsələlər durur və Ərdoğanı bu cür addım atmağa məcbur edir. Siz düz deyirsiniz, bu başsağlığın verilməsi və bu məktubun göndərilməsi əstəqanında dolayısıyla Ərdoğanın həm özünün bu qondarma erməni soyqırımının təsdiqlənməsi kimi qiymətləndirilə bilər. Digər tərəfindən də bizim ölkəmiz, öz ölkəmizi nəzərə alsaq, bu ölkəmizə bir mesaj da ola bilər ki, Azərbaycan dövlətinə bir mesaj da ola bilər və o formada da bunu qəbul etmək olar. Söhbət Türkiyədən Ərdoğandan düşmüşkən, bir neçə gün bundan əvvəl, daha doğrusu aprelin 16-da Türkiyədə referendum keçirildi və prezident idarə etmə üsuluna keçid yəni baş verdi. Sizcə bu prezident üsul idarəsi Türkiyəyə nə vəd verir və Türkiyəni mövcud vəziyyətdən çıxarda biləcəkmi və yaxud da Türkiyəni daha inkişaflı və demokratik yol apara biləcəkmi sizcə? Ümumiyyətlə, mən Ərdoğanı indi qədər onun atdığı addımları və bizim gördüyümüz onun həyata keçirdiyi irəli sürdüyü siyasətə qiymət verərək Ərdoğanı ağıllı bir siyasətçi kimi qiymətləndirirəm. Burada Türkiyə dövlətinin nüfuzunun qaldırılması, bölgədə nüfuzunun artırılması, Türkiyə dövlətinin marağının təmin olunması üçün o yöndə atdığı addımları müsbət qiymətləndirirəm. Və mən hesab edirəm ki, bu prezident idarəsinə keçmək heç də Türkiyədə demokratiyanın zəiflətməsinə gətirib çıxartmayacaq. Güman etmirəm ki, demokratiya daha doğru da inkişaf edəcək. Türkiyədə demokratiya demək olar kifayət qədər var və onun inkişafını da bundan sonraki daha da çox inkişaf etməsini də nəzərdə keçirmirəm. Amma ki, zəifləməyinə heç güman edirəm ki, olmayacaq. Demokratiyanın zəifləməsi o da baş verməyəcək. Təşəkkür edirəm, Rəhman bəy. Ölkəmizə qayıdaq. Bugün Azərbaycanın ictimai-siyasi durumu necə dəyərləndirirsiniz? Ümumiyyətlə, bugün ölkədə ictimai-siyasi durum nə müxalifət üçün, nə də iqtidar üçün rəhsan deyil. Çünki uğursuzluğu olan yerdə ittihamlar daha çox olur. Və bu da artıq baş verib həm iqtidar komandasında, həm müxalifətdə demək olar ki, bu qarşılıqlı ittihamlar baş verib. Müxalifətin inkişafı demək olar ki, müxalifətin daha doğrusu bu günləri vəziyyət elə bir səviyyədədir ki, yox səviyyəsində onu saymaq olar. Çünki müxalifət heç bir siyasi addım ata bilmir. Çünki bunun əslində qalanda obyektiv səbəbləri var. İqtidar elə bir şərait yaradıb ki, ölkədə bütün siyasi institutları məhv edib, bütün televizyon mətbuatda çıxışı müxalifətini bağlayıb. Demək olar ki, televiziyalarda heç bir siyasi verilişlər hazırlanmır. Siyasətçilərin televiziya çıxışları, imkanları tamamilə məhdudlaşdırılıb. O baxımdan bu obyektiv səbəbdən müxalifət zəifləyib. İqtidar komandasında da müəyyən son proseslərdə qarşılıqlı ittihamlar var mətbuat səhifələrində bunlar. Hamı tərəfindən diqqətlə izlənilib. Mən hesab edirəm ki, həm müxalifətdə, həm iqtidarda ciddi inqilaba ehtiyac var. Həm müxalifət daxilində inqilaba ehtiyac var, həm də ki, iqtidar daxilində. Və iqtidarda bunun işartıları demək olar ki, görsənir, prezidentin son təyinatından, vice-prezident seçilməsi təyinatından bunu göstərir ki, prezident ətrafındakı insanların əksəriyyətinə etimad göstərmir. Və bu etimadsızlığın nəticəsidir ki, ölkənin birinci xanımı vice-prezident oldu. Ümumiyyətlə, bu məsələni qiymətləndirəndə də hesab edirəm ki, bunun müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Müsbət tərəfi o baxımdandır ki, əgər prezident bu doğrudan da Azərbaycanda ölkəmizin inkişafı üçün bu addımları atırsa, bu istiqamətləri həyata keçirirsə, mən bunu müsbət qiymətləndirirəm və burada
müxalifət partiyaları da prezidentə demək olar dolayısı da olsa və yaxud da ki birbaşa da olsa müəyyən dəstək verməlidir. Əgər o etimadsızlıq varsa o insanlara qarşı, deməli o etimad göstərilməyən insanlar Azərbaycan dövlətinin zəiflətməsinə çalışan insanlardır. Yəni ki, onlar həm mürtəci hesab edirəm onları, həm hakimiyyətdə də, müxalifətdə də, həm mürtəci, həm mütərəqqi qüvvələr var. Yəni ki, mütərəqqi qüvvələrin birləşməsinə ehtiyac var ki, Azərbaycan dövləti ümumilikdə zəifləməsin. Bu müxalifətin iqtidarın zəifləməsi ümumiyyətlə ölkəmizin zəifləməsinə gətirib çıxarır. Çünki zəif iqtidarın zəif müxalifəti olur, güclü iqtidarın güclü müxalifəti olur. Əgər iqtidar zəifdirsə, müxalifət də zəifdir və bu ümumilikdə ölkənin zəif olması deməkdir. Sizə müxalifət hansı addımları atmalıdır? Əgər zəifdirsə, yəni iqtidar vitse-prezident postu təyin etməklə birinci ledini, birinci xanımı ora vitse-prezident təyin edir və bunu islahat kimi təqdim edir. Müxalifət nə etməlidir sizcə? Müxalifət indiyə qədər belə deyək, atdığı addımların heç bir nəticəsi olmayıb. Yəni, bunlar müxtəlif formada birləşmələr olub, müxtəlif qruplaşmalar müxalifət tərəfindən yaradılıb. Amma bunların heç bir effekti olmayıb, nəticəsi olmayıb. Nədən? Yəni, bu özü də bir maraqlı mövzuya toxunursunuz. Müxalifətin birləşməsində effektli, effektsizlik. Bu effektsizlik nəticə olmayan yerdə effekt olmur. Nəticə nəticəsizliyin səbəbləri nədir sizcə? Yəni, niyə görə Azərbaycan müxalifəti birləşə bilmir, nəticə əldə edə bilmir, mübarizə apara bilmir və s. Mən əvvəldə göstərdim onu. Bunun obyektiv səbəbləri də var. Amma subyektiv səbəbləri də var. Obyektiv səbəblərini sadaladıq. Burada iqtidar tərəfindən yaradılmış süni əngəllərdir. Müxalifətin inkişafının qarşısına alınması üçün. Amma subyektiv səbəbləri də var. Çünki bu həmin müxalifətdir ki, hal-hazır ki, prezident cənab İlham Əliyev hakimiyyətə gələndə müxalifət qeyd edirdi ki, İlham Əliyev 6 aydan sonra hakimiyyətdən gedəcək. İlham Əliyevin hakimiyyəti idarə etməyə hələ ki, demək, o səviyyə çatmıb ki, İlham Əliyev hakimiyyəti idarə etsin. Bu 6 ay hakimiyyətdə qalmaz. Bu tipli çıxışlar müxalifət tərəfindən olurdu. Özü müxalifətin bugün özünə radikal müxalifət iddiasında olanlar, ana müxalifət iddiasında olanlar bu sözləri, bu fikirləri bildiriblər. Amma İlham Əliyev 15 ildir bu ölkəni idarə edir və bu 15 il ərzində müxalifət həmən vaxtı o sözləri ifadə etdiyi vaxtlardan qat-qat zəifləyiblər. Bu o deməkdir ki, müxalifət hadisələri düzgün qiymətləndirə bilmir, o hadisələrə qiymət verməyi düzgün, mənə elə gəlir ki, obyektiv qiymət verə bilmir. Bunu təbii ki, müxalifətin hər bir insanın bu nöqsanıdır ki, hansısa bir hadisə düzgün obyektiv qiymət verə bilməyəndir. Və digər tərəfdən müxalifət arasında bir-birinə qarşı müəyyən qısqanclıq, xırda intriqalara görə ümumi dövlət maraqlarını qurban vermə məsələləri var. Bunlar aradan qaldırılmalıdır. Ona görə mən hesab edirəm ki, müxalifət daxilində də inqilaba ehtiyac var. Və o cür addımlara indi 20 illərdir, 20 ildir demək olar ki, müxalifət müxalifətdədir və bu indiyə qədər bunların bir nəticəsi, bir uğuru olmayıbsa, təbii ki, onlar özləri müxalifət daxilində müəyyən dəyişikliyin yaradılmasına əngəl törətməməlidirlər ən azından. Və bu dəyişiklikdə baş versin ölkədəki müxalifət bir balaz da olsa inkişaf etməyə doğru geçsin. Amma aprelin 8-də Milli Şuranın mitingi keçirildi və bu miting əslində həm də icazəli miting idi və müxalifətin bir araya gəlib hakimiyyətə qarşı mübarizə aparmaq üçün bir şərait ola bilərdi. Təmsil olduğunuz Vətəndaş və İnkişaf Partiyası da və digər partiyalarda orada açıq şəkildə iştirak eləmədilər. Nə mani olurdu? Yəni o mitingə gedib orada iştirak eləyib, orada hökumətə qarşı sosial problemlərin həlli istiqamətində etirazı bildirməyə nə mani olurdu sizcə? Bilirsiniz, əvvəla mitingin təşkil olunmasında hər hansı bir partiya iştirak etmirsə, o mitingdə iştirak eləməyin özü bir, mən hesab edirəm ki, düzgün olmazdı. Amma ümumilikdə isə heç bir partiya üzvlərini, mənə gəlir ki, heç bir siyasi partiya qadağa qoymur gedib mitingdə iştirak etməmək üçün. Bu partiya üzvlərinin özünün şəxsi mövqeyidir. Mitinglərdə ümumiyyətlə, o tip mitingləri mən əleyhinəm. Çünki əgər o mitingin heç bir ölkə siyasətinin dəyişdirilməsi üçün bir effekti olmayacaqsa, o cür mitingləri mən əleyhinəm. Mitinglər
Ümumiyyətlə, müxalifət hakimiyyətə gəlmək üçün seçkiləri qalmış bir 6 ay, 1 il demək olar ki, hazırlaşır ki, hakimiyyətə gəlsin. Amma hakimiyyətə gəlmək üçün illər lazımdır. Bunun konsepsiyası olmalıdır, bunun daha uzağa hesablanmış taktiki addımları olmalıdır və bu yenidə müxalifət səylərini birləşdirilməlidir. O vahid namizəd məsələsi olmasa hətta belə, məsələn, bugün Fransada prezident seçkiləri keçilir, 11 namizədlə seçkilərə qoşulurlar. Olmasa belə, namizədlər olmalıdır, o namizədlərin üstündə PR-lar aparılmalıdır və seçki yaxınlaşandan sonra artıq o namizəd arasında vahid namizəd seçmək də olar. Özürüm, burada bu mitingin məqsədi siyasi miting deyildir. Bu, Azərbaycanda baş verən ümumi iqtisadi iflasın, böhranın aradan qaldırılması üçün hökumətə təzyiq idi və hökumətə bir bəlkə də deyəm ki, mesaj idi. Yəni, orada durub, həmən mitingdə iştirak edib, hər hansı bir bahalığın, işsizliyin və digər sosial problemə etiraz etməyin hakimiyyətə gəlməyə heç bir dəxli yoxdur. Yəni, ən azı bu baxımdan... Siz hesab edirsiniz, o mitingdə, yəni ki, bugünləri kifayət qədər insan iştirak etdi, belə bir... Yox, əlbəttə ki, etmədi. Azərbaycan cəmiyyəti isə... Bu deməkdir ki, əslində qalında cəmiyyət müxalifətə qarşı, nə müxalifətə, nə də ki, iqtidara inanır. Yox, söhbət bundan gedir ki, mən də hesab edirəm ki, kifayət qədər adam olmadı. Orada yəni icazəli miting idi, heç bir problem yox idi. 10 minlərlə, 100 minlərlə, hətta milyonlarla orada insan toplaşa bilərdi. Yəni, toplaşmalıydı da hətta. Bu baxımdan niyə toplaşmırlar? Bu da əslində açar buradadır. Niyə toplaşmırlar? Ona görə ki, dediyim ki, cəmiyyətin ümumiyyətlə müxalifətə inamı yoxdur, etimad göstərmir. Nə də ki, iqtidara etimad göstərmir. Bilirsiniz ki, seçkilər, ölkəmizdə seçkilər, keçirilən seçkilər tam demokratik deyilməyinə baxmaq, demokratik keçirilmir. Əgər demokratik keçirilsə ki, iqtidarın, seçkilərin bu cür keçirilməsinə ehtiyac olmazdı. Deməli, cəmiyyət iqtidara etimad göstərmir. Müxalifətin də əlindən ancaq mitinglər gəlir. Təbii ki, bu müxalifətin haqqıdır. Mitinglər gəlir. Onların mitinglərində az sayda insanların çıxması o deməkdir ki, insanlar müxalifətdə də inanmır. Və ona görə də bunu bir neçə dəfə qeyd etdim ki, həm müxalifətdə, həm də iqtidarda bu dəyişikliyə ehtiyac var, inqilaba ehtiyac var ki, insanların arasında bir ruh yüksəkliyi yaransın və insanlara indiyə qədər aldadılmış insanlar bundan sonra aldadılmasa, təbii ki, insanlar həmən müxalifət liderinin dalıca gedəcək. O zaman konkret bir liderin arxasında yox, cəmiyyətin özü hər hansı bir nəyəsə, işsizlik problemindən üzləşirsə, səhiyyəsi, təhsilində və digər sahələrdə bütün problemlərlə üzləşirsə, bunu etiraz etmək üçün mütləq hər hansı bir lider mi lazımdır? O mitingi lider təşkil eləmişdi. Ona görə insanlar o mitingi iştirak etmədilər. Başqa yerlərdə etiraz rastlaşmırıq. Yəqin ki, onun zamanı hələ yetişməyibdir. Bu məsələ çox ciddi məsələdir. Hər halda bu haqda iqtidar düşünməlidir. Əgər iqtidar qısa bir müddət ərzində ölkədə həm iqtisadi, həm siyasi islahatlar aparmasa, sizin dediyiniz həmən lidersiz mitinglər ölkədə batuqan edəcək və bu ölkəmiz üçün müsbət heç nə vəd etmir. Mən heç arzulamıram da o cür mitinglər, nəzərətsiz mitinglər ölkədə baş versin. Ölkədə normal seçkilərlə dəyişikliyin tərəfdə arayıq biz ki, ölkəmiz ondan ziyan çəkməsiz. Biz ümumiyyətlə, bizim partiyamız həmişə ölkədə dövlətin maraqlarını həmişə üstün tutub. Bizə bir ilk növbədə bütün maraqlardan üstün dövlət maraqlarıdır. O baxımdan hesab edirəm ki, o cür nəzarətsiz inqilabların baş verməsi ölkə üçün böyük təlatumlar gətirir, böyük mənfi nəticələr gətirir. Və bunu iqtidar düşünməlidir. Bu, indiki iqtidar əlində saxladığı bu məmurlar, idarə etdiyi məmurlar, ölkəni idarə edən məmurların dərhal, yerində olmayan məmurlara dərhal vəzifədən azad etməlidir. Bu istatları qısa müddət ərzində aparmalıdır ki, sizin dediniz həmin icazəsiz, nəzərəsiz mitinglər ölkədə baş verməsin. Burada bir paradoks yarandı sanki, bu fikircə biraz aydınlığı gətirməyiz istəyərdim. Siz biraz öncə qeyd elədiniz ki, iqtidar kadr çatışmamazlığından əziyyət çəkir və inamlı kadrları yoxdur. Ona görə də
birinci vitse prezident məsələsində toxundunuz və indi də deyirsiniz ki, məmurlar təcili dərhal işdən uzaqlaşdırılmalı, yəni korrupsiyonerləşmiş məmurlardan söhbət gedir və əhalinin incidən məmurlardan söhbət gedir. O zaman hakimiyyət kimləri, iqtidar kimləri vəzifəyə gətirəcək? Yəni o məmurların yerlərini kim tutacaq? Onda daha böyük bir xaotik vəziyyət yaranmazmı? Xeyr, mən o cür hesab etmirəm. Əslində burada ziddiyyət yoxdur. Əvvəldə dediyim də o məsələ idi ki, etimad göstərmir artıq o məmurlara. Çünki bu məmurlar, bir çox məmurlar, demək olar ki, əksər məmurlar bu ölkənin ancaq artıq onlar üçün dövlət, cəmiyyət maraqları yoxdur. Onlar üçün öz maraqları var, bu ölkəni dağıdırlar. Bu prezidentin təyinatda onu göstərdi ki, prezident bunu artıq bilir və bu cür adım atılması da o məsələlərin qarşısını almaq üçündür. Əgər bu məsələlər davamlı olsa, yəni ki, həmin korrupsiyalaşmış məmurlar vəzifədən azad olunsa, təbii ki, ölkədə müəyyən dirçəlişin yaranmasını gətirib çıxardacaq. Amma bizim kifayət qədər kadrlarımız var. Tək o məmurlardan, bizim ölkədə tək o məmurlardan ibarət deyil ki, bizim ölkədə kifayət qədər savadlı, intellektual səviyyəli insanlar var. Həmin insanlardan istifadə etmək lazımdır. Onları müəyyən, həmin məmurları yerinə gətirmək lazımdır ki, ölkə normal inkişaf mərhələsinə qədəm qoysun. Sizcə hakimiyyət bu qeyd elədiyiniz islahatları niyə gecikdirir? Niyə həmin məmurları işdən uzaqlaşdırıb ölkənin daha etibarlı əllərə, daha inkişaf eləməsinə yəni səbəb olan bir addımlar atmır? Bilirsiniz, bu uzun müddəti bu məmurlar hakimiyyətdədir. Bu məmurlar hakimiyyətdədir və hərə bir... Yəni hesab edirsiniz ki, bu məmurlar hər hansı bir hökumətə qarşı müxalif olub və daha xaotik vəziyyət yaradar, yoxsa... Təbii ki, o təhlükə də var. Bu məmurların kifayət qədər maliyyə özlərində toplayıblar, cəmləşdiriblər və bu, real ölkə üçün, dövlət üçün real təhlükədir. Yəni ki, 20-ci illərdir bunlar hakimiyyətdədirlər. Hakimiyyətin bütün sərvətləri bu məmurların əlindədir. Bu sərvətlər bölüşdürülür məmurların əlində və o sərvətlərlə, o maliyyənin təbii ki, onların real təhlükəsi bu dövlət üçün var. O baxımdan bir istihadlar paralel olaraq ölkədə iqtisadi amnistiyalar verilməlidir. O məmurlar uğradığı pulları leqallaşmalıdır. Bunu hakimiyyət etməlidir? Təbii ki, bunu hakimiyyət iqtidar eləməlidir. Və ondan sonra ölkədə yenidən quruculuq, yeni quruculuq bir sistemi yaratmaq lazımdır. Yeni inkişaf mərhələsinə qədəm qoymaq lazımdır və yeni kadrlardan istifadə etmək lazımdır ki, o məmurlar öz həmin maliyyəsini dövlətə qarşı sərf etməsinə, yəni ki, o amnistiya ona görədir ki, o məmurlar həmin maliyyəsini dövlətə qarşı sərf etməsilər. Ondan sonra siz həmin prosesləri davam etmək olar. Vətəndaş və İnkişaf Partiyası həm də 13-cü ildə prezidentliyə o seçkilərdə qatıldı, iştirak elədi. Növbəti illər üçün partiyanın hər hansı bir konsepsiyası, hər hansı bir proqramı varmı? Hal-hazırda bizim partiyamız qurultaya hazırlaşır. Yəni ki, bu il ərzində bir qurultay biz keçirəcəyik. Qarşıdan gələn seçkilərdə iştirakla bağlı bizim proqramımız var. Biz seçkilərdə iştirak etmək niyyətindəyik. Təbii ki, bu bizim bu seçkilərdə iştirakı öz partiyamızın liderinin o seçkilərdə, istər prezident seçkilərində, istərsə də parlament seçkilərində partiya üzvlərinin iştirak etmək niyyətindəyik. Amma əgər dövlətin maraqları partiyanın maraqlarından o məqamdakı dövlət maraqları orada nəzərə alınır, orada digər bir namizədin dəstəklənməsi ehtiyacı varsa, təbii ki, bununla bağlı da partiyanın qurumları qərar verə bilərlər. Rəhman bəy, vaxtımız sona çatır və mən istəyirdim ki, sonda, son olaraq siz ölkənin bu vəziyyətdən çıxış yolunu konkret nədə görürsünüz? Yəni, bu məlumdur ki, ölkədə işsizlik problemi var, ölkədə manatın ucuzlaşması var və bunun nəticəsində sahibkarlıq sahəsi demək olar ki, çöküş ərəfəsindədir. İnsanların ümumi rifah vəziyyəti aşağıdır, dolanışıq aşağıdır, lap lori dilləndəsək. Bax, bir aparıcı siyasi partiyaların təmsilçisi kimi siz nə təklif edərdiniz və bu vəziyyətdən necə çıxmaq mümkündür? İlk növbədə ölkədə rüşvətin qarşısını kökün kəsmək lazımdır, mən hesab edirəm. Çünki demək olar ki, ölkənin, dövlətin əksər qurumlarında, dövlət idarələrində rüşvət tuğyan edir.
bunun qarşısını kəsməsin, o inkişafı biz görməyəcəyik. İqtisadi çöküş bundan sonra da davam edəcək. Digər tərəfdən, yenə deyirəm, bu ölkənin dağıdan məmurları vəzifəsindən uzaqlaşdırmaq lazımdır və bunlara qarşı ciddi tədbirlər görmək lazımdır. Təbii ki, ondan sonra hesab etmirəm ki, bu dediklərim bunların qarşısını tam alacaq, amma ilk növbədə bu addımlar atılmalıdır ki, həmin proseslər bundan sonra daha da kəskin sürətdə baş verməsin. Təşəkkür edirəm, Rəhman bəy, gəldiniz və bizimlə fikirlərinizi bölüşdürdünüz. Sevimli izləyicilər bizim vaxtımız sona çatdı. Biz Vətəndaş və İnkişaf Partiyasının sədri müavini Ramil Hüseynovla Azərbaycanda və dünyada baş verən bir çox proseslərə işıq salmağa çalışdıq. Siz isə çalışın olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi göstərilir.